Baxın, bayaq çox qəşəng mövzuya toxundunuz, studiya məsələsinə. Mən əslində evdə eləmək istədiyim bir şeylərdən biri əsas studiyadır. Studiya dediyimiz, yəni studiya otaq da yox, belə Studiya mətbəx? yox. O da yox. Özümüz üçün də məxsus bir otaq harda ki girib işləyə bilərik. Baxın, Bu yataq otağının içində olur çox vaxt. Bəli, yataq otağının içində olur, eləyirlər elə. Amma mən son vaxtlar məsələ deyim, biraz qəribə bir səslənsə də, mən gördüm uşaqlar gedib daha çox qonaq otağında dərsini eləmək istəyirlər. Bilmirəm niyə gedib eləyirdilər. Mən bir müddət evdən işləməli oldum. Gördüm, baxdım bunların üstünə, gördüm dağınıqdır, pis vəziyyətdədir. Yəni burada dərs olmur. Götürdüm onu qəşəng təmizlədim, elədim, rahat şey elədim, oturdum, başladım orada işləməyə. Mən gördüm ki, nə qədər rahatdır. Ayrıca bir otağın olmağı ümumiyyətlə bunun üçün çox superdir. Düzdür, belə deyim, özündə də ola bilər. Əlbəttə ki, yataq otağının özündə də ola bilər, amma belə olmağı yəni möhtəşəm bir şeydir. Ümumiyyətlə, bax belə bir otaqları biz götürürüksə, bunda nəyə nəzər almalıyıq? Keçən mövzumuzda biz danışmışdıq, dedik ki, kişilər üçün ayrıca bir otağın olunması yaxşıdır. Amma bu artıq iş otağına çevrilir də. Bəzən olur meditasiya otağı adı qoyula bilər, zen otağı adı qoyula bilər buna və ya iş otağı adı qoyula bilər. Fərqi yoxdur. Bu yenə də deyirəm sizə, məsələn, ən axırıncı işlədiyimiz yerlərdən birində imanla o otaqda, iş otağında yerdən divan var idi. Yerlə məsafəsi 15 sm idi. Yəni elə düşünün ki, elə bir ki, bizim o dədə bardaş qurub oturmaq üçün idi o. Yəni bizim individualdır. Yəni o sizə uyğunlaşdırılır. Standart deyilən bir şey yoxdur. Mən əslində baxıram, özüm siz deyirsiniz, mən yadıma düşür. O dağınıq da ola bilər Fuad bəy. Yəni orada artıq belə deyək də sizin yaradıcılığınızdan məşğul olduğunuz, hansı emalatxananı görmüsünüz, hansı rəssamın otağını görmüsünüz ki, bal töküyalar, hansında olur o. Eyni şəkildə bir mətbəxdə proses baş verir. Çünki orada qadın öz hökmranlığını sürür. Qadın deyir ki, bura mənlikdir. Yəni, iş prosesinə baxın, iş görülürsə hər yer dağınıq. Kişi də qalıb ortada da bir şey. Eyni prosesdə o kişi otağında olur. Yəni, o iş otağında olmalıdır. İş prosesi varsa, işləyən adamın həmişə masasının üstü də dağınıq olmalıdır. Sadəcə olaraq orada bir nüans var ki, o maksimumdan dağınıqlıqdan minimuma indirmək olur. O tamamilə sən dağınıqlığı yox eləyə bilməzsən. Çünki orada siz xoşbəxt olursunuz da. Yəni o otaq sizə aid, sizə individual olur. İndividualdır. Həm rəng seçimi, həm bölgüləndirməsi, həm nəyin harda yerləşdirilməsinə köməklik göstərə bilərik biz sizə. Amma sizin xoşbəxt olacağınız hissədir də o.